Günümüzdə dünya ticarətinin 90%-ni dəniz yolu ilə daşıyırıq. Yəni demək olar 10 əmtədən 9-u hansısa bir periodda, logistika periodunda gəmilər vasitəsilə daşınmışdır. Bugün istənilən Transxəzər nəqliyyat dəhlizi və onun Azərbaycan və regional inkişaf üçün strateji əhəmiyyətindən danışmaq istəyirəm. Lakin mövzumuza giriş eləməmişdən öncə düşünürəm ki, ilkin olaraq cavablamalı olduğumuz bəzi suallar var. Hansı ki, bunlardan biri nəqliyyat dəhlizinin özünün nə olması və bizim kontekstimizdə Transxəzər nəqliyyat dəhlizi, onun coğrafi əhatə dairəsi və məqsədləri haqqında danışmaqda. Sözsüz ki, bunlar bizim giriş hissəmizdə olacaq. Daha sonra isə sözü gedən koridorun inkişaf potensialını təhlil edərək onun strateji əhəmiyyətindən danışmaq istəyirəm. Qısa olaraq mövzumuza başlamış olsaq deyə bilərik ki, nəqliyyat dəhlizi nədir sualını cavablamaq istəyiriksə, verməli olduğumuz cavab budur ki, daha əvvəllər nəqliyyat rabitəsi olmayan bir regiona fiziki əlaqəni təmin edən infrastruktur şəbəkəsini nəqliyyat dəhlizi adlandırırıq. Bu yeni yaranmış bir konsepsiya deyil, tarixin qədim dövrlərindən bəri var. Regional ticarətin ortaya çıxdığı dövrlərdən bəri ortaya çıxmış, onunla birlikdə inkişaf etmişdir. Buna ən gözəl, ən qədim nümunələrdən birini göstərmiş olsaq, İpək yolunu göstərə bilərik. Hansı ki, İpək yolu dövründə iki region arasında, söhbət Çin və Avropa arasında olan nəqliyyat daşınmalarında xüsusi rol oynayırdı və öz coğrafi əhatə dairəsində yerləşən bütün yerli xalqlara, millətlərə, dövlətlərə tərəqqi, inkişaf və iqtisadi gəlirliyi gətirmişdir. Günümüzdə isə dünya ticarəti o həddə inkişaf etmişdir ki, artıq İpək yolu və bunun kimi başqa nəqliyyat dəhlizləri bunun cüzi hissəsini təmin edə biləcək həddədir. Bir haşiyə çıxaraq qeyd eləmək istəyərdim ki, günümüzdə dünya ticarətinin 90%-ni dəniz yolu ilə daşıyırıq. Yəni demək olar 10 əmtədən 9-u hansısa bir periodda, logistika periodunda gəmilər vasitəsilə daşınmışdır. Bu günləri Çin dünyanın ən ciddi və ən böyük həcmə sahib ixracçı ölkələrindən biridir. Lakin Çindən ixrac olunan malların 97-98%-i gəmilər vasitəsilə eksport olunmaqdadır. Lakin geridə qalan müəyyən bir hissəsi var, hansı ki, bu özü də artıq böyük bir həcmə sahib olan bir yük axımından danışırıq, quru yolları vasitəsilə daşınır. Çindən Avropaya olan quru yolları Avrasiya adlandırdığımız regiondan keçir və onların coğrafi yerləşmələrinə görə 3 kateqoriyaya ayırmışıq. Şimal koridoru, mərkəzi koridor və cənub koridoru. Şimal koridoru 1891-ci ildən fəaliyyət göstərən və Rusiya iqtisadiyyatında çox ciddi təsirlərə malik olan Transsibir xəttindən söhbət gedir. Ümumi uzunluğu 11.000 kilometr olan bu dəmir yolu xətti dünyada hal-hazırda ən böyük, ən uzun dəmir yolu xəttlərindən biridir. Lakin son 5 il ərzində artıq bu nəqliyyat dəhlizi müəyyən qədər özünə olan inamı itirmişdir və artıq yük sahibləri geosiyasi vəziyyətdən də asılı olaraq Rusiyadan olan tranzit xəttlərindən uzaqlaşmağa çalışırlar. Geridə qalan digər iki koridor isə biri cənub koridorudur, hansı ki, bu özündə Çin, Pakistan, İran, Türkiyə və Avropanı ehtiva etdirir. Və yenidən qeyd eləməyə dəyər ki, İrana olan son sanksiyalardan sonra bu koridor da ciddi şəkildə əhəmiyyətini itirmişdir. Və Transxəzər nəqliyyat dəhlizinin də yerləşdiyi mərkəzi koridor. Mərkəzi koridor Çin, Mərkəzi Asiya, Qafqaz və Avropanı özündə birləşdirən bir koridordur. Bu koridora bəzən Traseka koridoru da deyirlər. Traseka Sovetlər Birliyi dağıldıqdan sonra Avropa Birliyi tərəfindən ortaya atılmış Çini, Cənubi Qafqazı və Avropa Birliyini özündə birləşdirən logistika proqramıdır. Proqramın əsas məqsədi bu adı çəkilən ölkələr arasında gömrük sadələşdirilmələri, logistika harmonizasiyası, inteqrasiyasını əldə etmək və ümumi olaraq ticari əlaqələrin artırılmasını özünə məqsəd qoymuşdur. Lakin Traseka kimi proqramlar bir neçə və bir çox ölkələri özündə ehtiva etdirdikdən onlar arasındakı logistika inteqrasiya problemi ortaya çıxmış olur. Bu problemi də aradan qaldırmaq üçün isə biz artıq logistika dəhlizlərinə üst tutmuş oluruq. Həmin logistika dəhlizlərindən biri də məhz Transxəzər logistika dəhlizidir.
Bu dəhliz Çindən başlayır, daha sonra dəmir yolu xətti ilə Qazaxstana davam eləyir. Qazaxstanın Xəzər sahillərinə çatdıqdan sonra gəmi vasitəsilə Bakıya, Bakıdan sonra Gürcüstana, Türkiyəyə və Avropaya davam eləyir. Yeni qurulmuş Bakı-Tiflis-Qars dəmir yolu kəmərinin də əsas məqsədlərindən biri bu Transxəzər nəqliyyat dəhlizində yüklərin axınını harmonizasiya prosesinə artırmaqdır və inteqrasiyanı artırmaqdır. Lakin bu günləri təminat zənciri məsələlərində hansısa bir koridorun əhəmiyyətli olub-olmamasını yoxlamaq üçün ikicə faktor kifayət eləyir. Vaxt və pul. Biz bu tərəfdən təhlil etdiyimiz zaman Transxəzər nəqliyyat dəhlizinin əhəmiyyətini görə bilərik, ən azından ölçə bilərik. Transxəzər nəqliyyat dəhlizi Çin və Avropa arasında olan quru yolu ilə olan koridorlardan ən yaxın olanıdır. Günümüzdə Çindən ixrac olunan mal bu koridor ilə hərəkət edərək Avropaya 10-15 gün ərzində, bəzən yaxşı hallarda isə bir həftəyə çata bilir. Bəs biz bu zamanı daha da qısalda bilərikmi? Bu prosesləri daha da inteqrasiya edə bilərikmi sualını verdiyimiz zaman artıq koridorun həqiqətən də çox böyük bir potensiala sahib olduğunu görə bilirik. Lakin bunu analiz etmək üçün ümumi olaraq nəqliyyat koridorunun strukturuna göz gəzdirmək lazımdır. Bu gün Çindən ixrac olunan mal Qazaxstanla Çin sərhədinə yaxınlaşır ilkin olaraq. Burada ilkin problemlə üzləşmiş oluruq. Deməli, Çin və Avropada əvvəlki Sovet ölkələrindən fərqli olaraq fərqli dəmir yolu xəttlərinə sahib olduqlarından bizim ilkin problemimiz dəmir yolu xəttlərinin uzlaşmaması ilə ortaya çıxmış olur. Çindən gələn mal Qazaxstanda dəmir yolları xəttlərinin üzərində dəyişdirilir. Yəni vaqonlar Sovet ölkələrinə müvafiq olaraq dəmir yolları xəttlərinin üzərinə yerləşdirilir. Artıq biz bir vaxt itkisi burada yaşadıq. Daha sonra Qazaxstana daxil olan mallar gömrük prosedurundan keçirlər. Bizim ikinci vaxt itkimiz və Xəzərin sahilinə gəldikdə ölkənin sərhədlərini əmtə tərk etdiyi zaman yenidən gömrük prosesi ilə üzləşirik və bu proses təsəvvür edin ki, həm Azərbaycanda, həm Gürcüstanda, həm Türkiyədə davam etməkdədir. Bir digər şəkilə baxdığımız zaman isə Avropada olan onlarla ölkənin bir-birlərinin arasında heç bir gömrük problemi olmadan rahat şəkildə yüklərin və sərnişinlərin axınını gördüyümüz zaman düşünə bilirik ki, artıq Transxəzər nəqliyyat dəhlizində vurğulamalı olduğumuz bir sıra problemlər mövcuddur. Bu problemləri mən iki yerə ayırmışam. Birinə infrastruktur problemləri adını vermişəm, digərinə isə yumşaq infrastruktur, yəni institusional problemlər adını vermişəm. Sırf fiziki problemlərə aid olan məsələ dediyim kimi bu dəmir yolu xəttlərində fərqlilik, ümumi olaraq tutum problemi var ortada və multimodallıq var. Yəni dəmir yolu ilə hərəkət edən yük daha sonra gəmilər vasitəsilə daşınır, daha sonra yenidən gəmilər vasitəsilə daşınır. Və bu artıq bir neçə yerdə yükləmə, boşaltma əməliyyatlarının olmağı deməkdir və dolayı yolla vaxt itkisi deməkdir. Təminat zəncirində isə vaxtdan olan itkini nə qədər azaltmış olsaq, bir o qədər qazanmış oluruq ki, bu bütün iqtisadi sahələrə aid eləmək olar. Vaxt bərabərdir pul anlayışı. Buradan yola çıxaraq deyə bilərik ki, əgər ki, Transxəzər nəqliyyat dəhlizində biz deyək ki, infrastruktur problemləri düzdür, investisiya vasitəsilə həll oluna bilən problemdir, düzdür, vaxt alır, lakin həll oluna bilər. Lakin əsas fokuslanmalı olduğumuz məsələlərdən biri institusional məsələlərdir. Buna vahid gömrük sistemi deyə bilərik və yaxud da vahid pəncərə gömrük sisteminin adını çəkə bilərik, tarif siyasətini göstərə bilərik və həmçinin bu nəqliyyat dəhlizinin əhatə coğrafiyasında olan ölkələrdə hüquqi məsələlər, vergi məsələlər və s. Hər biri bizim nəqliyyat koridorumuzun gəlirliyinə, əhəmiyyətinə təsir edən amillərdir. Bu problemlər aradan qalxdığı zaman düşünürəm ki, həm Azərbaycan, həm Gürcüstan, həm Qazaxstan ciddi şəkildə iqtisadi gəlirlilik əldə edə bilər, ciddi şəkildə tərəqqiyə və inkişafa nail ola bilər. Artıq biz bu problemlərin varlığından xəbərdarıq və qeyd edə bilərik ki, sözünü etdiyimiz gömrük, vergi, tarif və yaxud da başqa sözlə demiş olsaq, inteqrasiya və harmonizasiya məsələləri həll olduqdan sonra
Bu koridorun coğrafi əhatə dairəsində yerləşən bütün ölkələr, xüsusilə Qazaxıstan, Azərbaycan, Gürcüstan və Türkiyə ciddi bir iqtisadi gəlirlilik əldə edə bilərlər, ciddi bir tərəqqiyə və inkişafa sahib ola bilərlər. Bunun üçün gərəkli olan yeganə məsələ bu koridorda baş verən yük axınını daha sürətləndirmək və nəqliyyat infrastrukturu arasında olan inteqrasiyanı daha da inkişaf elətdirməkdir. Bunlar baş verdiyi zaman biz Transxəzər nəqliyyat dəhlizinin real strateji əhəmiyyətini görə bilərik və bundan gəlirliyi əldə edə bilərik. Bəs Transxəzər nəqliyyat dəhlizi necə ortaya çıxdı və nəyə görə yarandı? Artıq qeyd edildiyimiz kimi Traseka proqramı var idi və Traseka proqramının inkişaf etmiş bir halı kimi və xüsusiləşmiş bir halı kimi Transxəzər nəqliyyat dəhlizini göstərdik. Lakin bu layihənin ərsəyə gəlməsinə əsas səbəbkarlardan biri Azərbaycan, Gürcüstan və Qazaxıstan tərəfindən iştirakçı olan logistika şirkətləri idi. Bura həm dəniz daşınmaları, dəmir yolu daşınmaları və həmçinin liman xidmətləri göstərən şəbəkələr aiddir. Onların 2016-cı ildə hazırladıqları və ərsəyə gətirilən memorandum 2017-ci ildə artıq 80 nümayəndə tərəfindən imzalanmış və Çin və Avropanın da bəzi ölkələrində özündə ehtiva etdirəcək qədər böyümüşdür. Bütün iştirakçı ölkələr, həmçinin Avropa və buradakı Azərbaycan, Qazaxıstan və Çin ciddi potensial görür və çox böyük investisiyalar olunur burada infrastruktur qabiliyyətini artırmaq məqsədi ilə. Tək elə Ələt limanının özünü göstərə bilərik. Son illərdə qurulmuş olan Ələt limanına investisiyalar sayəsində artıq proseslərin sürətləndirdiyini görə bilirik və eyni zamanda bu məsələni dəmir yolu xəttlərinə də aid edə bilərik. Məsələn, Bakı-Tiflis-Qars dəmir yolu xətti milyard dollarlarla ölçüləcək bir həddə bir investisiyaya sahib idi və artıq bugünkü günümüzdə fəaliyyət göstərir və bu da Transxəzər nəqliyyat dəhlizinin bir qoludur. Bu investisiyalardan həmçinin eyni dərəcədə və daha artığı məsələn Qazaxıstan dəmir yolları probleminə də yönəlmiş olur. Qazaxıstan dəmir yollarında proseslərin və yüklərin daşınmasını sürətləndirmək üçün əllərindən gələni eləyirlər və həmçinin logistika sahəsində çox gəlirli olan və çox əlverişli olan bir daşıma üsulu var ki, hansı ki 2 konteynerin üst-üstə daşınması üçün yararlı olan vaqonların dəmir yolu xəttlərinin ortaya çıxarılması məsələsi var. Bu problemlər həll olduqdan sonra artıq biz Transxəzər nəqliyyat dəhlizi vasitəsindən istifadə edərək Çindən Avropaya mallarımızı bir həftə, 8 gün, 9 gün içərisində çatdıra bilərik. Bu təminat zənciri tərəfindən baxdığımız zaman çox ciddi bir uğur olmuş olacaqdır. Bunu da əldə etmək üçün qoyulan investisiyalar düzgün şəkildə paylanılmalıdır, düzgün şəkildə yerinə yetirilməlidir və bir daha qeyd etmək istəyirəm ki, sadəcə logistika və yaxud da nəqliyyat infrastrukturunu qurmaq hər şey demək deyildir. Nəqliyyat infrastrukturunu qurmaq nəqliyyat dəhlizini yaratmaqdır. Lakin əsas məqsəd harmonizasiya olunmuş, inteqrasiya olunmuş logistika dəhlizi yaratmaqdır. Logistika dəhlizi isə artıq institusional çərçivə ilə nəqliyyat dəhlizinin birləşmiş halıdır. Bu infrastruktur şəbəkəsinə dəstək olacaq institusional varlıqların qurulmasından söhbət gedir. Söhbət gömrük, tarif və bunun kimi digər siyasi addımlardan gedir. Bunlar həll olduğu halda bunların ikisinin vəhdəti şəklində ortaya çıxacaq logistika şəbəkəsi artıq sözün əsl mənasında ciddi potensiala sahib olmuş bir koridor olmuş olacaqdır ki, bunun sayəsində də öz coğrafiyasında yerləşən bütün ölkələrə iqtisadi gəlirlik, tərəqqi və inkişaf gətirmiş olacaqdır. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.